Bayerdə gördüyü işlərlə futbol ictimaiyyətinin diqqətini cəlb edən Xabi Alonso, vaxtı ilə futbolçu kimi çıxış etdiyi Liverpool və Bavariya klublarının maraq dairəsindədir. Belə ki, Jürgen Kloppun mövsümün sonunda gedəcəyini elan etdikdən sonra Liverpool rəhbərliyi yeni çalışdırıcı axtarışına başlayıb. Bavariyaya gəldikdə Münhen təmsilçisi Thomas Tuchel'i hələ ki istifaya göndərməsə də, komandanın zəif nəticələri idarə heyətini yeni baş məşqçi axtarışına sövq edib. Mediada yayılan məlumata görə Bayer müqaviləsi 2026-cı ilədək olan Alonso'nu kollektivdə saxlamaq üçün onu dəvət etmək istəyən klublardan azı 24 milyon avro tələb edir. Qeyd edək ki, 2022-ci ilin oktyabrından Bayerin sükan arxasında olan Xabinin rəhbərliyi ilə Leverkusen komandası cari mövsümdə çempionluğa əsas namizəddir. 24 turdan sonra 64 xal toplayan kollektiv ən yaxın izləyicisi Bavariyanı 10 xal qabaqlayıb. Almanya kubokunda da favorit olan Bayer, Avropa Ligasında da yoluna davam edir. Alonso'nun futbolçuları 8-1 final mərhələsində Azərbaycan çempionu Qarabağla qarşılaşacaq.